Bakıda 22 yaşlı qadın 2 az yaşlı övladı ilə itkin düşüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Qeyd edilib ki, Binəqədi rayon sakini Allah Yarova Vüsalə Cəbrayıl qızı sentyabrın 27-sində səhər saatlarında xəstəxanaya getmək adı ilə 2 az yaşlı övladı ilə birgə yaşadığı Binəqədi qəsəbəsində yerləşən Yeni Sahə adlanan ərazidəki evindən çıxaraq bir daha geri qayıtmayıb. Vüsalə Allah Yarova övladları 4 yaşlı Əhmədov Ağa İsa Abbas oğlu və Amin Əhmədovu görüb yerini bilənlərdən Binəqədi rayon polis idarəsinə 012 590 72 43 və 012 590 63 95 və Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi ilə əlaqə saxlayaraq məlumat vermələri xahiş olunur. Rusiyada həbs edilmiş 1996-cı il təvəllüdlü Cavadzadə Teymur Rahimoğlundan 2 aydan artıqdır xəbər yoxdur. Bu barədə Qafqaz İnfoya müraciətində Cavadzadənin bacısı Nümunə Ağayeva bildirib. Onun sözlərinə görə, qardaşı həbsxanadan Ukraynaya müharibəyə aparılıb və xeyli vaxtdır itkin düşüb. Qardaşım 1996-cı ildə Masallı rayonunun Hacıtəpə kəndində anadan olub, həmin kənddə pasport qeydiyyatındadır. 2018-ci ildə Rusiyanın Sankt-Peterburq şəhərinə işləməyə getdi, lakin 2019-cu ildə bir davaya qarışdı və ittiham edilərək orada həbs olundu, 7 il cəza aldı. Ağayeva əlavə edib ki, qardaşı cəza çəkmə müəssisəsindən vaxtaşırı olaraq yaxınları ilə telefonla əlaqə saxlayıb. Sonuncu dəfə isə o, bu ilin 25 sentyabr tarixində ailəsi ilə danışıb. Telefonda bizə dedi ki, Rostov şəhərindədir. Bildirdi ki, telefonlarını və sənədlərini toplayırlar. Bir müddət əlaqə saxlaya bilməyəcək, lakin həmin vaxt müharibəyə aparıldığını demədi. Bundan sonra xeyli vaxt Teymurdan xəbər ala bilməyən yaxınları narahat olmağa başlayıb və onun əmisi Əfqan Cavadov qardaşı oğlunu axtarmaq üçün Rusiyaya yollanıb. Məlum oldu ki, qardaşım oktyabr ayının əvvəlində müqavilə imzalayaraq Rusiya ordusunda döyüşməyə gedib. Rusiyanın Ədliyyə Nazirliyi və Müdafiə Nazirliyinin əməkdaşları qardaşıma və bir neçə digər məhbusa müqavilə imzaladıb və söz veriblər ki, Rusiya üçün döyüşə getsə, qalan cəza müddəti əfv olunacaq. Şikayətçi məsələnin aidiyyatı qurumlar tərəfindən araşdırılmasını və qardaşı Teymur Cavadzadənin tapılması üçün köməklik göstərilməsini xahiş edib.